Salam, çok sağ ol, yaxşıyam. Yox, yox, yox. Mənə gəlir ki, yadıma sala bilmirəm harda oxumuşam, amma belə bir ifadə oxumuşam ki, şeirin yarımçıq, bəsit yaradıcısı olmaqdansa onun yaxşı təbliğatçısı olmaq məsləhətdir. Hə, uşaq vaxtı olur da, indi hamıda olur. Adam həyatın iki məqamında şeir yazır. Bir uşaq olanda, bir də kiməsə vurulanda. Məndə də olub belə məqamlar, amma o ortalığa çıxartmamışam. Bilirsən, əslində mən o qədər belə sadəlövh adam deyiləm ki, burada hansısa şairin adını çəkəm. Çünki onların əksəriyyəti ilə mən dostluq eləyirəm, oturub dururam. Kiminsə adını çəkərəm, kiminsə adını çəkmərəm, xətrinə dəyər, ürəyinə gələr. Mən şairlərin demək olar hamısına hörmətlə yanaşıram. Elə şair var ki, onun bir şeirini, onun bütün yaradıcılığını o bir şeirə qurban verərəm. Elə şair var ki, onun bütün yaradıcılığını bəyənirəm. Burada məsələn mənə seçim eləmək çox çətindir. Bilirsən necədir? Mən Bəxtiyar Vahabzadənin əvvəla yaradıcılığı ilə çox yaxından tanışam, kifayət qədər. İkincisi, Bəxtiyar müəllimin yaradıcılığına mən zaman-zaman müraciət eləyirəm. Tələbələrim müraciət eləyirlər ən azından. Üçüncü də mən Bəxtiyar müəllimlə çox yaxın münasibətdə olmuşam. Yəni, salam mələkümümüz olub, hərdən onun təklifi ilə görüşüb, oturub bir çay içib dərdləşərdik. Baxmayaraq ki, aramızda çox böyük yaş fərqi var idi. Sadə adam idi, mehriban adam idi. Mənim repertuarımda Bəxtiyar müəllimin xeyli şeirləri var və mən onlardan birini böyük məmnuniyyətlə söyləmək istəyirəm. Bu, Bəxtiyar müəllimin baş şeiridir. Günlərin bir günü mətbuat orqanlarında oxuyur ki, Amerikada bir alim bir meymunun başını o biri meymuna köçürüb və o biri meymun da bu meymunun başı ilə 7-8 saat yaşayıb, alimlər fikirləşirlər ki, nə vaxtsa beyin köçürmə əməliyyatı həyata keçirmək olar. Qəribə aləmdir. Zəmanəmizdə idrak təbiətlə yarışa girmiş. Ürək də, böyrək də, qulaq da, göz də bədəndən bədənə köçürlərmiş. Bir maşın sahibi lazım olanda sınan hissələri alır dükandan. Deyirəm, insanın əzaları da aptekdə satıldı bəlkə bir zaman. Azmıdır insanın məyər dərdsəri, bu da bəşər üçün böyük təhlükə. Hazır fikirləri, düşüncələri başlara doldurub satdılar bəlkə. Ürəyi, böyrəyi dəyişmək asan. Bəs başı? Bu yerdə bir qədər dayan. İnsanın adına, şərəf şanına deyirəm, gəlməzmi bundan bir ləkə, bir nadan güvənib öz imkanına, dahinin başına göz tikdi bəlkə. Həkim, təbiəti gəl hakim sayaq. Hifz edək bir səsin min ahəngini, gücümüz çatsa da bəzən pozmayaq ana təbiətin öz ahəngini. Alimin beyninə qan sızdı birdən. Cahil də qəzaya düşdü həmin gün. Cahilin başını öz bədənindən ayıraq, alimi yaşatmaq üçün. Nə deyək? Kim öldü? Alim ya cahil? Kimin üçün yas tutsun qohum qardaşı? Yaşayan kim oldu? Bu ki sir deyil. Alimin bədəni, cahilin başı. Alim yaşayacaq bir nadan kimi. Kimi alladırıq burada biz, kimi? Cahilin başı ilə, düşüncəsi ilə yaşayan o alim yenə alimmi? Hanı o əvvəlki əqidə, məslək?
Eğer fikri yoksa özü sağ mıdır? Yaşamak hatırına fikri değişmek, mesleki değişmek, yaşamak mıdır? Değer. Bu bilirsiniz, bu aslında bir ziyalılık keyfiyyətidir. Ziyalı olan kəs öz fikrinin, məslekinin üstündə durmalıdır. Bəxtiyar Vahabzadə bunu istəyirdi. Bilirsən, bu mobil telefonlar, mobil əlaqələr ortalığa çıxana qədər biz məktublardan istifadə edərdik. Xüsusilə hərbi xidmətdə olanda çox tez-tez evə məktub yazardıq. Cavanlıqda bir-birimizə məktub yazardıq. Sevdiyimiz qızlara nə cürsə, hansı üsullansa məktub yazardıq. Rayonda, xüsusilə kətdə ağaçların budağına sevdiyimiz qızın və özümüzün adımızın baş hərfini yazardıq. Ortada da bir plus işarəsi qoyardıq, üstə gəl işarəsi qoyardıq. Sonralara qədər bəzən ağaçların budağında o hərflər qalardı. Bunlar bir növ məktub növüydü də. Yox, onu deyə bilmərəm. Sən mənim bütün sirlərimi niyə öyrənmək istəyirsən? Olub da indi, hər halda belə şey. Cavanlıqdır da olub. Bir məktub yazacağım sənə. Sevgidən başqa hər şeydir. Yazacağım yerdən, göydən, güldən, çiçəkdən. Bir də sinəmin altında yaralı quş kimi çırpınan, sındıqca sınan, arzularına qısılan yetim bir ürəkdən. Bir məktub yazacağım sənə. Sevgidən başqa hər şeydir. Yazacağım qaran quşların yuva tikməyindən, yetim bir uşağın bir parça çörək üçün gəlib gedənə boyun bükməyindən, Hind filmlərinə baxıb ağlayan cavanlardan, uzun qış gecəsində aya baxıb uluyan yalquzaqdan, anasını axtaran quzuların mələrtisindən, ufacıq bir çırağın böyük bir otağı qızdıran alov dilli hənirtisindən bir məktub yazacağım sənə. Sevgidən başqa hər şeydir. Yazacağım yuvada yem gözləyən balaların dimdiyinin sarısından, gəlinciklə bəzənmiş maşınların sırasından, həkimə ümidlə baxan xəstənin gözünün parıltısından bir məktub yazacağım sənə. Sevgidən başqa hər şey. Havaların soyumasından, Adəmdən, Həvvadan necə olur tənha adam? Bax, bunlardan yazacağım. Bir məktub yazacağım sənə. Sevgidən başqa hər şeydir. Bəlkə də bunu son sözüm, vəsiyyətim biləcəksən. Bir məktub yazacağım sənə, özün hər şeyi biləcəksən. Olub, bugünəcən o məktubun cavabını gözləyirəm, yoxdur. Və artıq 100% bilirəm ki, heç bir cavab da olmayacaq, amma yenə gözləyirəm də. Sağ ol. Uğurlar arzulayıram sizə.